Salam, hörmətli tələbələr, adım Orxan Quliyevdir. Bu günlər sizlər üçün test toplusu 94-2015-ci ildən nisbət tənasib faiz bölməsini izah edəcəm. Mən hər oxşa 4 sualdan birini edəcəm sizlər üçün, siz də evdə onun oxşağına baxıb eləyərsiniz. Deməli, birinci nümunə, birinci sual. Deyir, şagird 15 test tapşırığı həll etdi ki, bu da bütün testin 20%-ni təşkil edir. Yəni, tutalım ki, şagird X test tapşırığı, buna tapşırıblar ki, həll elə. Bu 20%-ni təhəll eləyibsə, yəni X-i vurub %20-yə, alıb nəyi? 15. Bu şəkildə də eləmək olar. Və ya faizinə görə ədədə tapmaq olar. 15-i bölüb 20-yə, 100-ə də vurmaq olar. 5-5-15-ə vurun, 75. Və ya üçüncü bir yol isə, mən məsələyə görəm həmişə tələbələrimə, tənasüb yolu ilə gedin. Üçüncü yolumuz. Əgər 15 test tapşırığı həll etdi və bu da deyir ki, 20%-də. Əgər 15 testin 20%-dirsə, bəs 100%-imizin neçədir? X. Çalçarpaz vururuq. X bərabərdir. 15 vuraq 100 bölək 20-yə. İxtisar elədik 5. X də bərabərdə 15-i 5-ə vuranda 75. Deməli, buna 75 dənə test tapşırıbmışlar, prosto qonaqları gəlib deyəni eləyəməyib. Növbəti sual. Davam edirik növbəti nümunəmizə. 5-ci sual. 24 saat işlədiyinə görə fəhliyə 80 manat pul verir. 24 saatda 80 azin pul verirlər. Deyir, 6 saat işləsə nə qədər verirlər X. Tənasibin qızlanandan sonra fikirləşirik. Görək, bu düz asılıdır yoxsa tərs? Biz baxırıq ki, əgər bizdə atalar misalı var ki, çox işləyən çox qazanar. Yəni, bu adam 24 saat işləyib 80 manat alıbsa, az işlədiyinə görə neçə manat alacaq? Təbii ki, az pul alacaq. Deməli, bu düz asılıdır. Düz asılı olanda çarpaz vurur. Həmişə tənasibi qurandan sonra onun asılılığını müəyyən edin. X bərabərdir. 6 vuraq 80 bölək 24. İxtisar elədik 4. 4 ilə 80 getdi 20. Deməli, ikisimiz neçədir? 20. Deməli, bu adam 6 saat işləsə 20 manat pul alacaq. Davam edirik növbəti nümunə 7-ci sual. Eyni məsafənin getməyə sərf olunan vaxt 4 dəfə artarsa sürət necə dəyişər? Bizim fizikadan fiziklərə bəlli olan bir düsturumuz var. V bərabər S bölək T. Yadınıza saxlayın ki, V ilə T hər zaman tərs asılıdır. Yəni, eyni məsafənin getməyə sərf olunan vaxt bu 4 dəfə artarsa, yadda saxlayın ki, bu nə eləyəcək? 4 dəfə azalacaq. Deməli, cavab burada nə olar? C bəndi. Bir də yadda saxlayın ki, S bərabərdir V vuraq T. Yol V ilə də, T ilə də necə asılıdır? Düz asılıdır. Növbəti nümunəmiz 12-ci sual. Bunun altına 1-i qoyub, çalçarpaz vurur. Olur belə, bərabər, 3x minus y bərabərdir 6x vuranda 6x. Minus y bərabərdir 6x. Plusa bu taya hoppananda olur 3x. Minus y bərabərdir 3x. Əgər y-in yanında heç nə yoxsa, bura bir 1 yaza bilərik. Natural ədədlər 220-221-ci sualdan bizə bəllidir ki, buradakı x-in cavabı o bir tərəfdəki, o bir tərəfdəki y-in cavabı isə bu birisidir. Yəni, x burada 1-ə bərabərdir, minus 1-ə bərabərdir, y isə 3-ə bərabərdir. Yəni, x-in cavabı burada minus 1-dir. X deyir, bölə y-i tap, minus 1 bölə 3 olur cavab, D bəndi. 13 nömrəli sual gəlir. 39 faizi onluq kəsir şəklində kəsirlə ifadə edin. Faizi onluq kəsirlə ifadə edəndə bölüsən 100-ə. Bu deyilir nə? 0,39. Variant Y bəndi. Əgər onluq kəsiri faizlə ifadə edəndə vuracaqdıq 100-ə. Davam edirik növbəti nümunəmiz 23-cü. Velosipedçi 15 kilometrimizin bu saatə gedir. O bir dəqiqəyə nə qədər yol gedir. 15 kilometri metrə çövrəyin, çünki tavafda metrdir. 15.000 metrə 2,5 saat gedir. 1 saat bizdə məlumdur 60 dəqiqə. 2,5 saatı dəqiqəyə çövrəyik, çünki dəqiqə verib. Yəni, vuracaq 60-a. O da eləyəcək nə? 150 dəqiqə. Əgər 15.000 metri 150 dəqiqəyə gedibsə, 1 dəqiqəyə nə qədər gedər X?
Çalçarpaz vururuq x bərabərdir 15000. 1-ə vuranda 1 eləyir, vuraq 1 bölə 150. İxtisar elə 150, burada neçə sıfır qalır? 2 sıfır, deməli x bərabərdir nəyə? 100-ə. Deməli bu adam 1 dəqiqə neçə metr gedər? 100 metr gedər. Hörmətli tələbələr, davam edin növbəti misal 29-cu. 55 ədədin 20%-ni tap. Biz bilirik ki, ədədin faizini tapan həmin ədədi faiz göstərən ədədə vurub 100-ə bölmək lazımdır. İxtisar 20-yə gedir 100, 5 qalır, 5 ilə 55 gedir, cavab eləyir 11. Növbəti nümunə 33. İnsan böyrəklərindən sutkada 1700 litr qan gedir. Bir sutka neçə saatdir? 24 saat. 24 saatda 1700-dürsə, bəs 6 saatda nə qədədir? Təbii ki, x. Çalçarpaz vururuq, x-imizi tapırıq buradan, x bərabərdir 1700. Vuraq 6 bölə 24, gedir 4, 1700 ilə də 4 gedir, x bərabər cavab verir 425, variant D bəndi. 36-cı misal. Çörək pişirilərkən xəmir öz çəkisini 30%-ni itirir. 500 kg xəmirdən neçə kg çörək bişər? Yəni 500-ü vururuq neçəyə? 70-ə. Gedir 5-i də. 70-ə vuranda cavab nə eləyir? 350 kg. Burada çox uşaq 30-a vurur 130-a. Variantı 150 tapır səhv eləyir. Çünki orada 30% itkiyə gedir. Əgər var 150 tapsan da təzdən 500-dən 150-ni çıxmalısınız. Yadda saxlayın. Növbəti nümunə 41-ci sual. İnə ili ərzində yağlığı bu faiz olan bu qədər süd vermişdi. Bu miqdarda südün tərkibində neçə kilogram yağı var? Yəni 12500-ün tərkibindəki yağı tapmaq üçün vururuq neçəyə? 4% faizə. O deyilir 500 kilogram. Deməli bu bir il ərzində 500 kilogram nəhrə yağı verilmiş. Növbəti nümunə 44. Tənasibin orada hədləri 24 və 18-dir. Bura bir 24 yazıram, bərabərdir 18. Qabağında belə bir tənasib nisbətin işarəsini qoyuram. Kənar hədlərindən biri 27. 27 bura yazın, bura da x. Biz bilirik ki, orta hədlərin hasili kənar hədlərin hasilinə bərabərdir. Yəni, x vuraq 27 bərabərdir 24 vuraq 18-ə. Heç əvvə sağ tərəfi vurub şişirtməyin, çünki ixtisar eləyəcək. 24 vuraq 18 bölək 27. 9-a gedir 3, 9-a gedir 2, bu 3 ilə bu gedir 8, x bərabər 8-i 2-yə vuranda 16. 48 nömrəli misal gəlir. 600 ədədi 3, 4, 5 ədədə mütənasib hissələrə bölünmüşdür. Almış ədədən ən kiçiyini tapın. Yazırıq belə 3x, üstə gələk 4x, üstə gələk 5x, bərabərdir 600-ə. Buradan məlum oldu ki, 12x bərabərdir 600-ə, x də bərabərdir 50-yə. 50-ni tapıb heç vaxt qaralamayın. Yəni, bu 50 bizdə əmsaldır. Onu nə etməli? 3-ü bir dəfə 50-yə vururam 150, 4-ü 50-yə vururam 200, 5-ü 50-yə vururam 250. Bunlardan ən kiçiyini soruşduğuna görə cavab nədir? 150, yəni Y bəndi. Növbəti nümunə 50-ci sual. Gücü eyni olan 6 nasos hovuzu 8 saatda doldurur. Həmin hovuzu 3 saatda doldurmaq üçün neçə nasos lazım? Başlayırıq məntiqlə fikirləşməyə ki, 8 saatda elə bu hovuzun doldurmağı bizdən tələb olunursa 6 nasosla. Biz əgər saat azaldırıqsa, məntiqlə fikirləşəndə məlum olur ki, deməli nasosun sayını nə etməliyik, artırmalıyıq. Əgər azalırsa, bura artmalıdır. Tərs asılı olanda qarşı-qarşıya vurulur. Olur belə, x vuraq 3 bərabərdir 6 vuraq 8-ə, x də bərabərdir 48 3-ə bölülük, x də bərabərdir neçə eləyir? 16. Deməli, tez doldurmaq üçün 16 nasos qoşmaq bizdən tələb olunacaq. 56-cı sual. Ət bişirilərkən öz çəkisinin 45%-ni itirir. Yəni 100% idi uşaqlar ətimiz təzə alanda, mal əti 100% idi. 45% getdi. Qaldı 55%. İndi deyir 20 kilo təzə ətdən neçə kilogram bişmiş ət alınır? Yəni 20-ni vururuq 55%-ə. Bununla bu gedir 5. 55 də 5-ə böləndə 11. Deməli 11 kilo bişmiş ət alınacaq. Növbəti nümunəmiz 59-cudur. Yolun 81% asfaltlandıqdan sonra daha 76 kilometr qaldı. 100% yolumuz idi. 81% getdi. Neçə faiz qaldı? 19%. Mən deyirəm 19% qaldı. Bu deyir yox, 76 kilometr qaldı. Deməli, məlum oldu ki, əgər 76-nın 19% isə, bəs 100%-imizin neçədir? X.
Çalçarpaz vururuq x bərabərdir 76 vuraq 100 bölə 19-da. Getdi 4. X də bərabər 400-ə vuranda 400. Hörmətli tələbələr, əgər videonu bəyəndinizsə, like eləməyi və kanalıma abunə olmağı unutmayın. Təşəkkür edirəm. Növbəti videoda davam eləyəcək nümunələrimizə. Çalışın oxşar sualları, özünüz eləyin. Nə də sualınız olsa, şərh bölməsində qeyd edərsiniz. Təşəkkür edirəm vaxtınıza görə.